Salam, hörmətli tamaşaçılar, efirdə İTV xəbərdir. Azərbaycana səfər edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Şuşada rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Türkiyə Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı və birinci xanımı Əminə Ərdoğanı qarşılayıblar. Prezident İlham Əliyevin Türkiyəli həmkarı ilə təkbətək görüşü keçirilib. Daha sonra Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi imzalanıb. Şuşa bəyannaməsini Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan imzalayıblar. Sonda dövlət başçıları mətbuata birgə bəyanatlarla çıxış ediblər. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Mən onların arasında iki məsələni xüsusilə qeyd etmək istərdim. Birinci, müdafiə sahəsində əməkdaşlıq, işbirlik. Məsələsi müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyannamədə öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Biz bir daha gösteririz ki, bundan sonra da her zaman bir yerde olacağız. Bundan sonra da birbirimizin tehlikesizliğini temin edecek. Necə ki, bugüne kadar Türkiye ve Azerbaycan bütün meselelerde bir yerdedir. Bundan sonra da bu böyle olacak. İkinci önemli mesele, önemli meselelerin arasında nəqliyyat ulaştırma meselesidir. Ve beyannamede Zengezur koridorunun, Zengezur dəhlizinin açılması ile bağlı çok açık ifadeler öz əksini tapmıştır. Bu da ikinci Qarabağ Savaşı'ndan sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiye'ni ve Azerbaycan'ı demir yoluyla, avtomobil yoluyla birleştirecek Zengezur dəhlizi hakkında nəinki danışırıq, biz əməli praktiki işlerle bu dəhlizi, bu koridoru yaradırıq. Bu anlaşmayla birlikte iki ülke arasında kimlikle seyahati 1 Nisan 2021 tarihi itibariyle bildiğiniz gibi başlatmış bulunuyoruz. Bu adım karşılıklı ilişkilerimizi kolaylaştırarak bizleri birbirimize daha da yakınlaştıracaktır. İkili ticaretimizde son dönemde önemli adımlar attık. Bizim gücümüz Azerbaycan'ın gücü, Azerbaycan'ın gücü de bizim gücümüzdür. Davam edirik. Azərbaycan ərazisində terror təxribat və digər əməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvünün cinayət işi üzrə məhkəmə prosesi başlayacaq. Bakı Ağır Cinayətlər Məhkəməsində Əfqan Hacıyevin sədrliyi ilə keçiriləcək prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdiriləcək və cinayət işi məhkəmə baxışına təyin ediləcək. Xatırladaq ki, həmin şəxslər 10 noyabrda imzalanan 3 tərəfli bəyanatdan sonra Azərbaycan ərazisinə qanunsuz olaraq gizli yollarla keçib. Rusiya Prezidenti Vladimir Putin ile Amerika Birleşmiş Ştatları Prezidenti lideri Joe Biden arasında əvvəlcədən planlaşdırılmış görüş bugün Cenevrede Lagrange villasında yerli vaxtla saat 13:35-də başlayacak. Sonra tərəflər arasında mətbuatın iştirakı olmadan geniş tərkibdə görüş başlayacak. İki dövlət başçısının görüşündən sonra mətbuat konferansı keçiriləcək. Belə, bu saatda bu qədər. Növbəti TV Xəbər saat 12-də olacaq. Sağ olun, salamat qalın.